Azərbaycanda sabaha gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə yanvarın 3-də Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlük təşkil edəcək. Bəzi yerlərdə yağış yağacaq gözlənilir. Arabir güclənən şimal-qərb küləyi gündüz mülayimləşəcək. Havanın temperaturu gecə 2,5 dərəcə isti, gündüz 6-9 isti, Bakıda gecə 3-5 dərəcə isti, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 777 milli civə sütunu təşkil edəcək. Nisbi rütubət 78% olacaq. Azərbaycanın rayonlarında isə yağış, dağlıq ərazilərində qar yağacaqları gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimal var. Bəzi yerlərdə duman olacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə isti, gündüz 7-11 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 2-6 dərəcə isti olacaq.